2 gün ərzində Xəzərdə 3 zəlzələ qeydə alınıb. Mütəxəssislər yeni güclü və hiss edilən yeraltı təkanlarla bağlı nə deyir? Ümumiyyətlə Azərbaycanda seysmoloji aktivlik necədir? Seysmoloji Xidmət Mərkəzinin baş direktoru Qurban Yetirmişdi suallarımızı cavablandırıb. Xəzər dənizində bu mart ayını götürdükdə ayın 11-də də baş vermişdi, 16-sında və bu gündə. Bu ona dəlalət eləmir ki, Xəzərdə güclü katastrofik zəlzələ ehtimalı var. Çünki Azərbaycanın seysmogen bölgələri ki var, aktiv seysmogen bölgələri Xəzər dənizi də ən aktiv bölgələrdən biridir seysmiklik cəhətdən. Respublikada hesablayanda 5000-dən artıq yeraltı təkanlar baş verir ki, onun da 18-i, 20-si hiss olunan və orta güclü bir neçə barmaqla saymaq olar təkanlar olur. Xəzərdə olan o zəlzələ ocaqları, Respublikada olan zəlzələ ocaqlarının hamısından deməli öz xüsusiyyətləri var da daha dərində baş verir. Yaxın günlər üçün onu da deyim ki, nəinki Xəzər dənizində, ümumiyyətlə götürdükdə Respublika ərazisində elə bir seysmogen zona yoxdur ki, o ocaqda güclü gərginlik toplanması getsin və yaxın zamanlar üçün dağıdıcı katastrofik zəlzələ olsun. Zəlzələ hər gün var, əhali narahat olmasın və təşvişə düşməsinlər.